Dünyanın əksər ölkələrində olduğu kimi uşaqların beynəlxalq müdafiəsi günü Azərbaycanda da qeyd edilir. Azərbaycanda uşaqların müdafiə olunması və onlara qayğı göstərilməsi istiqamətində çoxsaylı işlər görülüb. Uşaq hüquqlarının müdafiəsi ilə bağlı Azərbaycanda qanunvericilik bazası formalaşıb. Uşaq hüquqları haqqında qanun və bəzi digər normativ hüquqi aktlar qəbul edilib. Ölkəmizdə uşaqların sosial və hüquqi müdafiəsi ilə bağlı məsələlər konstitusiya, qanunverici və normativ hüquqi aktlar tənzimlənir. Bu sahədə əsas normativ sənəd 1998-ci il mayın 19-unda qəbul edilən uşaq hüquqları haqqında Azərbaycan Respublikasının qanunudur. Ölkəmizdə uşaq və yeniyetmə yaşında olan gənclərin təxminən 95%-i təhsil alır. Onların böyük bir qismi pulsuz tibbi xidmətlə təmin olunub. Bugün uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibəti ilə Qafqaz TV-nin az yaşlı izləyiciləri televiziyanın qonağı olub, özlərini televiziya əməkdaşı kimi sınaqdan keçiriblər. Onlar Qafqaz TV-də özlərini rəhbər vəzifələrdə, aparıcılıqda, operatorluqda, rejissorluqda, dublyaj studiyasında sınayaraq maraqlı bir gün yaşayıblar.